Əziz kilsə, zəhmət olmasa, hamı öz yerinə əyləşsin. Biz xidmətimizə başlayacağıq. Və zəhmət olmasa, bacardığınız qədər qabağa sıxılaşın ki, biz səsi çox artırmayaq. Kilsə, buradasınız? Buradasınız. Sizə bir sual vermək istəyirəm. Siz inanırsınız ki, bu Tanrının kəlamıdır. Və Tanrının ruhu ilə doludur. Okey. Onda gəlin ayağa qalxaq. Və Tanrının ruhunu dəvət etmək üçün gərək Tanrının kəlamı ilə ona müraciət eləyək. Zəhmət olmasa, ayəni hamı görür, biz bir dəfə belə eləmişik. Hamı gördü ayəni, hamı oxuya biləcək. Onda gəlin birlikdə, mən tək yox. Birlikdə bunu bəyan eləyək. Çünki bu gün bizim Rəbbimizə məxsusdur və biz bu günü tamamilə ona həsr edəcəyik. Hazırsınız? Yox, eşitmədim. Hazırsınız? Halleluya! Rəbbə həmd edin, Rəbbə şükür edin. Ona görə ki, yaxşıdır. Çünki məhəbbəti əbədidir. Amin! Я упаваю только на тебя.
Thank you.
o seja cerca nos as guiado para a
Padşahlar всехцарей. Padşahlar padşah. Господ всех господствующих. Rəblərin Rəbbi. Тебе и только лишь тебе одному вся слава. Sənə və tək sənədir bütün izzə. Вся честь, вся хвала и величие. Şərəf, alqış və ucalıq. Великий Бог наш. Uca Tanrımız. Неописуемый. Эйцаскар. И бесподобный. Tayı bərabər olmayan. Как же ты великий, доста хвален. Necə uca və küllü izzətlisin. От начала суш. Əbədiyyat yaradılışın başlanğıcından tək sənədir bütün izzət. Тебе одному вся слава. Sənədir ya Rəbb bütün izzət. Возлюбленный наш. Könlümüzün sevimlisi. Желанный наш. İstədiyimiz. Наполни это место своей славой. İzzətinlə doldur bu məkanı. Будь посреди сыновей, дочерей своих. Övladların arasında ol. Говори сегодня с нами. Danış bugün bizimle. Из сердца к сердцу. Qəlbdən qəlbə. Из духа в дух. Ruhdan ruha. Лицом к лицу говори со своим народом. Danış bugün bizimle. Мы так нуждаемся в тебе. Çox ihtiyacımız var. С каждым днём всё больше и больше. Hər gün daha da çox, daha da çox. Ищем твоего лица. Симаны axtarırıq. Чудный Бог наш. Mühteşem Tanrı. Наше оправдание. Бераятimiz. Наша сила. Gücümüz. Наша жизнь. Hayatımız. Наша полнота. Bolluğumuz. Ты все во всем. Tamlığımız her şeyde her şeyimizsin. Двигайся, Дух Бога живого на этом месте. Müqəddəs Tanrının ruhu hərəkət et bu məkanda. Прикасайся к своим сыновьям и дочерям здесь. Övladlarına toxun burada yarə. Изменяй нас изнутри, Отец. Daxildən dəyiş biz ata. И пусть твое прикосновение. Qoy sənin toxunuşun. Оно изменяет раз и навсегда нас. Əbədiyyən bizi dəyişsin. Пусть твое прикосновение исцеляет нас. Qoy sənin toxunuşunla biz şəfamızı tapaq. Пусть твое прикосновение. Qoy sənin toxunuşun. Обличает нас. Bizi ifşa et. Утешает нас. Тәсәлли versin bize. Вдохновляет нас. Teşvik etsin bizi. Только не оставляй нас прежде. Tək əvvəlki kimi saxlama bizi. Чтобы выходя отсюда каждый из нас. Hər birimiz burdan çıxanda yarə. Вышел обновленный твоей силой. Sənin gücündə yenilənmiş çıxsın. Окруженный твоей любовью. Sevginə bürünmüş çıxsın. Окруженный твоей милостью, благостью, благодатью твоей. Мерхаметин, хейрхалым ва лютфуна бюрюнмюш чыксын. Как же ты велик. Неце уджасын. Отец наш. Атамыз. И Бог наш. Рэббимиз. Да светится имя твое. Адын нур сашсын. Да познают себя. Дерк этсинлер сени. Истинного царя и спасителя. Хакиги патшахы вэ хиласкары. Доказавшего нам свою любовь. Севгисини бизи субут эдэни. Как же велика любовь твоя, Боже. Гэдзе уджадыр сэнэн севгин, Яре. С кем мы сравним тебя? Сэнэ кимэ бэрабэр тут? Кому мы уподобим тебя? Кимэ бэнзэ дэйсэн? Воистину ты бесподобен. Həqiqətən tayın bərabərin yoxdur. И мы превозносим. İzzətləndiririk. И возвеличиваем имя твое. Ucaldırıq adını. Которое превыше всех имен и славословий. Bütün nəğmələrdən, bütün adlardan üstün adını. Имя твое Иисус. Sənin adını İsa. В котором есть свобода. Hansındakı azadlıq var. İmə твое Иисус. Sənin adını İsa. В котором есть жизнь. Hansındakı həyat var. Тебе. Sənə. Агнец Божий. Вся слава, bütün izzə, честь, хвала и величие, şərəf, алгыш və ucalıq, вовеки веков, əbədi olaraq, и народ Божий скажет, Тәсәлли халқы деяцей, Амен, воздайте славу Богу, воздай, воздай, он достой, он достой, он лайықдыр buna, он достой, он buna лайықдыр, аллилуйя, аллилуйя, слава тебе, bütün izzət sənə, Сәлденәт сәнінді. Сила, слава и величие. Гүш, иззәт вә ұлжалық сәнінді. Вовеки веков. Әбәді оларақ. Амин. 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 Амин.
Дорогая семья, я рад Aziz aile, приветствовать вас, видеть вас. Her birinizi görmeye, her birinizi Добро пожаловать в Дом Божий. Tanrı'nın evine hoş gelmişsiniz. Аллилуйя. Повернись своему соседу, скажи, я так рад тебя видеть. Komşuna taraf dön ve de seni görmeye şadım. Скажи, как хорошо, что ты рядом. De ki ne yaxşı ki yanımdasın. Скажи своему соседу, ты в правильном месте. Komşuna de sen düzgün yerdesin. Помоги мне проповедовать, скажи, пусть Бог благословит тебя. De ona, koy, Rab sana hayır dua versin. Пусть Божьи благословения будут всегда на тебе. Koy, Rabbin hayır duaları daim senin üzerinde olsun. Пусть Божьи благословения будут на вас, люди, которые смотрят эту передачу. Rabbin hayır duası sizin üzerinizde olsun buna, bu verilişe bakanlar. Присаживайтесь, дорогая семья, в присутствии Божьем. Aziz aile, Tanrı'nın huzurunda eleşin. Воистину, как хорошо и как приятно быть братьям, сестрам вместе. Hakikaten nece yakışıdı ve hoştu bacı ve kardeşlerin birlikte olmağı. У нас очень тяжелый был месяц. Çok ağır bir aydı bizim için. Благословенный. Хейр дуайна долуйду. Но физически очень сложно для лидеров и служителей Ama церкви. Önderler ve hizmetçiler için kilisede çatın bir dövr idi fizik olarak. Я сегодня шутил с ребятами, говорю, мы как вот... Ben bir gün zarafat edirdim uşaklarla ki... Выжитый до последней капли сегодня. Biz öyle bir ki son damcısına kadar sıkılmış vaziyetteyiz. Но Бог дал нам такую возможность. Ama Rab bize böyle bir imkan yarattı. Прославить его. Onu izzetlendirmeye imkanı. А кто как не его? Ondan başka kimi izzetlendirir? Аллилуйя. Знаете, я хотел бы сегодня с вами много вас не буду мучить сегодня. Ben sizi bugün çok incitmeyeceğim. Хочу вам проповедовать сегодня. Вез вермей стирен. Бог положил мне на слово сердце. Рэп, бу каламым, эм гэлбим экти. Небольшое слово для тебя. Сенин шун олан бир балаца сөзү бар Танрынын. Скажи для меня. Де меним шун. Я всегда говорю, я не верю в случайности. Хэмше дирэм, тесадуфлэрэ инанмырам. Я не верю, что ты просто заблудился и попал сюда. Инанмырам ки йолува аздын вэ тесадуфэн бура гэлдин. Я верю в совершенный Божий план. Рэбин мюкэммэл планына инанырам. В Бога верю, которого Tam все под контролем. Hansı ki her şey öz elinin altında saxlayır, bütün həyatı var. Ведь только он по-настоящему заботится. Çünkü tək o həqiqətən sənin qayğına qalır. Который только он по-настоящему любит тебя. Yalnız o həqiqətən səni sevir. Мы тоже стараемся. Biz de çalışırıq sevmək. Но это не сравнится с ним. Amma bu onun sevgisinə tay deyil, bərabər deyil. Я знаю, сейчас многие из вас Bilirəm, bir çoxunuz indi. Раз Бог не положил это на сердце. Rəbb bunu mənim qəlbimə əkibsə. Проходит немножко тяжелые времена. Hayatının ağır dövrlərindən keçir. Здесь есть такие люди, или все хорошо? Burada, yoksa hayatların her şey yaxşıdır. Тогда это слово для тебя. Onda bu söz senin için. Я хотел бы, чтобы мы с вами открыли Евангелие от Матфея. İstəyirəm. Mattanın nəql etdiyi müjdə 14-cü fəsli açaq. 14-cü главу. И немножко почитаем с вами Библию для тех, кто ее неделями не читает. Həftələrlə Bibliya oxumayanlarla birlikdə Bibliyanı oxuyaq. Из 22 стиха. И тот час понудил Иисус учеников своих войти в лодку и отправиться прежде его на другую сторону, пока он отпустит народ. И отпустив народ, он зашел на гору помолиться наедине. И вечером оставался там один. Bundan dərhal sonra İsa cəmaatı evlərinə göndərərkən şagirdlərini də məcbur etdi ki, qayığa minib özündən əvvəl o biri sahilə keçsinlər. İsa cəmaatı göndərəndən sonra dua etmək üçün tək tənha dağa çıxdı. Axşam olanda arada, orada tək idi. A lotka была уже на середине моря, её било волнами, потому что ветер был противный. Qayıq isə artıq qurudan çox stadi uzaqda idi və külək onlara qarşı olduğundan dalğalar qayığa zərbələr endirirdi.
В четвертой же страже ночи пошел к ним Иисус, идя по морю. Gecənin dördüncü növbəsi isə növbəsi İsa gölün üstü ilə yeriyərək onların yanına gəldi. Ученики, увидевшие его идущего по морю, встревожились и говорили: "Это призрак". Şagirdlər isə İsa'nın gölün üstü ilə yeridiyini görəndə "Bu bir kabustur" deyərək lərzəyə düşdülər. И от страха они стали кричать, но Иисус тотчас заговорил с ними и сказал: "Ободритесь, не бойтесь, это я". Və qorxudan qışqırdılar. Lakin bu anda İsa onlara müraciət edib dedi: "Cəsarətli olun, mənəm, qorxmayın." Петр сказал ему в ответ: "Господи, если это ты, повели мне прийти к тебе по воде". Петр cavabında ona dedi: "Ya Rəb, əgər sənsənsə, mənə əmr et ki, suların üstü ilə yanına gəlim". İsus сказал ему: "Иди". И вышел из лодки Петр, пошел по воде, чтобы подойти к Иисусу. İsa gəl dedi. Петр də qayıqdan çıxıb suların üstü ilə yeridi və İsa'ya tərəf gəldi. Но, видя сильный ветер, испугался и начал утопать, и закричал: «Господи, спаси меня!» Ama küləyin güclü əsdiyini görəndə qorxdu və batmağa başladı. «Ya Rəb, məni xilas et!» deyə qışqırdı. İsus тотчас протянул руку, поддержал его и говорит ему: «Маловерный, зачем ты усомнился?» İsa o anda əlini uzadıb onu tuttu və dedi: «Ey imanı az olan adam, nə üçün şübhə etdin?» И когда они вошли в лодку, ветер сразу утих, и бывшие же в лодке подошли и поклонились ему и сказали: «Истина, ты сын Божий». Onlar qayığa mindikləri zaman küləy sakitləşdi. Qayıqda olanlar doğrudan da sən Allahın oğlusan deyə ona səcdə qıldılar. Вот теперь я начну проповедовать. İndi isə vəzə başlayacağım. İsus İsa проведёт тебя səni через шторм. Tüm bu oranlardan keçirəcək. Дорогая семья, когда вы проходите какой-либо шторм, siz həmin qasırğadan keçəndə Бог всегда будет рядом. Həmişə sizin yanınızda olacaq. Поверни своему соседу, скажи: Бог всегда будет рядом. Qonşuna tərəf dön və de ki: Rəb həmişə sənin yanında olacaq. Сам о себе он однажды сказал, когда спросили его: «Как имя тебе?» Он сказал: «Я есим, я сущий». O özü öz haqqında demişdi. Ondan soruşdular ki: «Sən kimsin?» O dedi ki: «Mən var olan, mənəm». И это значит, он работает в твоей жизни. Və bu da o demək ki, o sənin həyatında var. Для вашего же блага. Sizin xeyrinizə, sizin həyatınızda hərəkət edir. Вот сегодня я хочу с вами поговорить о пяти вещах. Və bugün sizinlə 5 amil haqqında danışmaq istəyirəm. Которые Бог желает, чтобы вы делали, если вам кажется, что вы тонете. Batdığınızı fikirə, batdığınızı sanırsınızsa, siz bunu etməlisiniz. Rəbb bunu sizə məsləhət görür. Поверьте, бывают ситуации в нашей жизни, мы на самом деле чувствуем, что настолько проблемы, они нас бьют из стороны в сторону, когда мы в своей лодке. İnanın, biz bəzən öz qayığımızda oturanda biz elə bilirik ki... И даже когда Бог приходит нам на помощь, мы думаем, что это призрак. Bu qədər bizi yandan zərbələr indirirlər, biz o qədər buna öyrəşirik ki, Rəbb gələndə elə bilirik ki, bu biz kabusdur. Уникально в этой истории то, что обычно мы любим все сваливать нам на дьявола. Bu hikayədə qeyri-adiliyə ondan ibarət ki, biz adətən bütün problemlərimizi iblisin üstünə atırıq. Но в этой истории мы с вами прочитали, Бог сказал им: «Садитесь в лодку». Amma biz burada görürük ki, Rəb onlara deyir ki, oturun qayığa. Отплывите. Uzaqlaşın sahildən. Что-то Бог хочет сказать своим ученикам. Rəb şagirdlərinə nəyəsə öyrətmək istəyir, нәсə göstərmək istəyir. Нам с вами в этой истории. Bizim bugün нәсə göstərmək istəyir, нәсə öyrətmək istəyir bizə. Итак, первое, что мы должны знать из этой истории. Və bu hikayədən birinci götürəcəyimiz dərs. Я хочу, чтобы вы помогали мне проповедовать. Я вам сказал сегодня, как выжатый лимон. Помогайте мне проповедовать. Имейте мужество. Мердливиз olsun. Почему? Нет. Потому что Иисус с вами, Çünkü я сказал. Иисус сизинле деди. Никогда даже не спорьте со страхами. Heç vaxt qorxularla mübahisət etməyin. Вы знаете, мы научились, люди с вами стараются спорить, мы говорим: «Там, я боюсь», говорит: «Не бойся». Biz öyrəşmişik, deyirik ki, qorxuruq, bizə kimsə deyir ki, qorxma. Но обычно как мы успокаиваем? Adətən özümüz necə sakitləşdirir? Дочка моя залазила, когда маленькая была куда-то. Mənim qızım balaca olanda harasa çıxırdı, deyirdim: «Gəl, uzağıma gəl, mən tutacağım səni, qorxma, at özünü». И мы начинаем успокаивать ребенка. Biz də uşağı sakitləşdirməyə başlayırıq. Не бойся. Qorxma. Не бойся. Qorxma. Сегодня Бог хочет научить нас, во-первых, в этой истории чему? Рэп бизи бу хикаяда нэ өйрэдир? Доверию. Бизе нэ өйрэдир? Итибар этмэ өйрэдир. Мы поём ему песни, как он нас сильно любит. Биз ону нэ илахилэр Мы поём ему, как мы его сильно любим. Биз охирэх ки биз дэ ону чок сэвирэй. Основа. Ама онун тэмэли. Любви это доверие. Севгинин тэмэли итибардан ибарит. И сегодня Бог говорит нам. Вә
Bugün Rab'da bize bilir. Никогда не спорьте со страхами. Hiç vakit korkuyla mübahis etmeyin. Просто Библия страх называет как духом. Библияда korku bir ruh, natemiz ruh kimi kaleme verir. И Библия Павел нам говорит, что Бог нам не дал духа боязни. Павел да bize öğretir ki, Rab bize korku ruhu vermiyor. Но силы, любви и целомудрия, вы помните эти места Писания. Bu ayetleri hatırlıyorsunuz. И вот иногда страх стоит рядом с нами. Bazen korku diyanları bizim yanımızda. И мы начинаем с ним спорить, я не буду бояться, он меня пугает, я не буду бояться. O beni korkutur, ben diyorum korkmayacağım. Вы знаете, чему я научился? Biz ben neyi öğrendim etmeye? Я беру страх. Ben korkunu götürürüm. Веду его к Богу. Rab'in yanına getiririm. Вот там пообщайтесь, говорю. Orada danışın öz aramızda diyelim. Можешь испугать его? Варианта нету. Onu отправляйте его поговорить с Иисусом. Он Исаила. Второе сегодня хочу с вами поговорить. Больше всего, что мне нравится в этой истории. En çok hoşladığım bu da bu hikayede ikinci megam. Когда я впервые прочитал эту историю. Birinci defa bu Biblia'nı okuyanda. Я замечтал ходить по воде. Bu hikayeni okuyanda suyun üstüne gezmeyi arzuladım. Вот честно вам говорю, когда sen mi diyorum? Была возможность плавать на кораблях. Ну мне повезло. Gemilerde seyahat edende yani bahtım getirmiş. И мне все время хотелось сойти и пойти по воде. Hemşe düşüp suyun üstüne gelmek istedim. Даже побегать. Kaçmak istedim hatta. Я хочу вам сказать. Я сидим istedim. Ну, не по воде бегайте. Yani suyun üstünde kaçmak demiyorum size. А в своей вере научите. Öz imanımızda öğrenin. Рискуйте вере. Риск edin. İmanımızda risk etmeyi öğrenin. Потому что в этой истории мне Петр понравился. Он не захотел оставаться, как все в лодке. Benim hoşuma geldi. O başkaları kimi qayıqda qalmaq istəmədi. O mog bi ostatsya со всеми лодки. Hamıyla bir yerdə qala bilərdi. Что ему страшно. Кышкырардı ki qorxur. Он посмотрел на Иисуса и сказал, я хочу рискнуть. Dedi ki, mən risk etmək istəyirəm. Можно я пойду по воде к тебе? Mən de suyun üstünə sənin yanına gələ bilərəm. Реакция Иисуса была хорошая. İsa'nın da reaksiyası müsbət idi. İçi. Gəl. И вот Петр решил пойти по воде. Да, Петр бирден суюн üstüne getmeye karar verdi. И сегодня я хочу призвать вас, не бойтесь рисковать своей вере. İmanınıza risk etmeden korkun. Рискуйте. Риск edin. В любом случае ничего не потеряете. İstenilen halde hiç yitirmeyeceğiz. Начнете тонуть. Boğulacaksınız. Вам протянет руку сам Иисус. İsa özü size elini uzatacak. Но, по крайней мере, я в лодке не останусь. Ve kayıkta kalmayacaksınız. Не просите Бога благословить то, что вы делаете. Ettiğiniz işte Rabbin xeyir duasını Rabbin istemeyin. Другую я вам biraz başka пищу дам тоже. Tarafını göstereceğim. Gıdanın başka. Не просите Бога благословить то, что вы делаете. Ettiğiniz işte Rabbin xeyir duasını Rabbin istemeyin. А лучше делайте то, что Бог уже благословил. O işi başlayın ki Rabb artık ona xeyir dua verip. Спрашивайте его о том, что он желает, чтобы вы делали. O ne istir, ne istir ki siz edesiz. А потом сразу будьте готовы выйти из лодки. Sonra kayıktan hemen çıkmaya hazır olun. Kimse понимает, о чем я говорю? Kimse başa düşür neden? Я знаю, многие из вас уставшие. Bir çoklarınız yorulmuşsunuz. Третье. Üçüncüsü. Вот где мы начинаем с вами тонуть. Biz hemen megamda batmaya başlıyoruz. Когда мы свой фокус теряем. Biz öz fikrimizi yayındırırıq. Не такой фокус, да, вы понимаете, фокус. Вот камера наша. Фокус değil, yani kameranın fokusu var üstümüzde. Вот чем заняты наши режиссеры, так, Bizim operatörler neyle meşgul? Они фокусируют. Onlar fokusu bizde cemleyir. Чтобы меня хорошо было видно. Ki beni yaxşı görsünler. А потом я зачем с ними начинаю ругаться? Sonra onlarla dalaşmaya başladım. Надо было мне с этой стороны. Bu taraftan çekmeliydi üzmeni. Сфокусируйте свое внимание на Иисусе. Fikrinizi İsa Mesih'de cemleyin. В момент, когда вы отрываете взгляд от Иисуса, именно в этот момент вы начинаете тонуть, когда мы идем по вере. İsa Mesih'den çeken kimi batmaya başlayacağız. Ведь мы Çünkü решили по вере gelirsin. Пойти, мы вышли за Çünkü biz imanla çıkmaya karara geldik bu gayetten. Счастливые пошли по воде за Иисусом. Suyun üstüne insanın ardınca gelirik. Он зовет нас. O bizi çağırır, bakın. Потом мы начали смотреть по сторонам. Sonra yan yöremize bakmaya başlayalım. И вот эти взгляды по сторонам. Ya bu yana attığımız bakışlarla. Послужите тому, что мы стали тонуть. Neticede biz batmaya başladık. Я тону в своей вере. Ben öz imanımda batırdım. Hemen anda batırdım ki. Когда отрывался от Иисуса. Öz fikrimi İsa'dan yayındırmışım. Gözümü çekmişim onunla. Смотрите, написано, Bakın, но когда Петр ki, увидел сильный ветер, увидел он сильный ветер, кто тебя просил смотреть на ветер? Gördü ki, küləy güclüdür. Sənə kim istədi ki, sən küləyə baxırsan? В любом случае, ты его не увидишь, это ветер. Ümumiyyətlə, küləyi görməyəcəksən. Niyə baxırsan ki?
Он начал тонуть, испугался и закричал. Ve o batmağa başladı, korktu ve sıçradı. Господи, спаси меня, да, начал кричать. Dedi, ya Rab, beni xilas et. Когда, дорогая семья, вы сосредоточены, Aziz aile, siz öz fikrinizi, на ветре и волнах, dalgaya ve küleğe yayındıracaksınız. Когда вы сосредоточены своих обстоятельств, то, что мы видим вокруг нас, etrafınızda olan problemlere, vəziyyətlere bakırsınızsa, вы точно так же, как и Петр, будете тонуть. Eynen Peter kimi batmağa başlayacaksınız. Кто-нибудь понимает? Церковь, вы со мной? Итак, когда вы сосредоточили свое внимание не на Боге, не на Иисусе, но сосредотачиваетесь на проблеме и обстоятельствах, которые вы видите в своей жизни, вы начинаете будете тонуть. Когда вы сосредоточены уже на Иисусе, поверьте, вы будете в этот момент идти по воде. Эта вера поведет себя, и вы сделаете невозможное. Если будете смотреть на мир, вы будете огорчены. Если вы будете смотреть вокруг себя, вы будете подавлены. Boğulacaqsınız bunda. Если вы будете смотреть на Иисуса, siz İsa'ya baksanız, вы будете в покое. Sülükdə olacaqsınız. Итак, четвертое, что я хочу вам сказать. Dördüncü məqam. Помогайте мне. Kömək edirsiniz mənə. Своего соседа пихнешь, пробуди его. Qonşuvu oyat günə. Так, Бог вот так аккуратненько за день его скажи. Не сомневайся. Şübhə etmə de ona. Не, я не увидел, что вы говорите, вы на меня смотрите. Давай на соседа посмотри, скажем. Нет, не сомневайся. Не сомневайся. Вы знаете, обычно мы любим в церкви говорить за там людям, тебе нужна вера. Хотя когда Библию читаю, Иисус говорит, тебе нужна вера. Ama ben Biblia'nı okuyanda, İsa der ki, sana iman lazım. Мы говорим по-другому, тебе нужна вера. Бог говорит, тебе нужна вера. Но вот маленькая вера великого Бога. Вот это другое. Вам не нужна великая вера, чтобы пройти через шторм в вашей жизни. Вам просто необходима вера в правильную личность. Düzgün şəxsiyyətə iman etməyimiz yetərlidir. Вы понимаете меня? Başa düşdünüz məni? Церковь. Kilsə. Аллилуйя. Аллилуйя. Я всегда вам говорил такую, да, арифметическую, как бы задачу. Həmişə sizə bu tənliyi vermişəm. Маленькая вера. Balaca iman. Plus. Üstəgəl. Великий Бог, Tanrı, что будет равно, что ne? Великие победы. Uca, kalabeler, а вот теперь можете воздать славу Богу. Indir, Rəbbe, и пятое, конечно же, məqam, я буду заканчивать. Bundan da bitirəcəm. Вам много спать не дам сегодня. Çox yatmağa imkan vermeyeceğim size. Конечно же, прославляйте Бога. Rəbbi izzətləndirin. Что амин? Аминь. Скажи аминь, это громко. Аминь, прославляйте Бога. Аминь, это громко. Башка мәсәлә. Аминь. Аллилуйя. Ведь наш Бог, Он достоин славы. Наш Бог, Он достоин хвалы. Алгыша лайыкдир. Аминь. Аминь. Даже в шторм, даже когда вам кажется, что вы тонете. Касыргада, сізе эле гэлсе кэлэ батырсызса. Даже если вы до смерти напуганы. Ölüme кэдэр корхнусызса хэтта. Хвалите Его всегда. Благодарите Бога именно посреди этого шторма. И я благодарю Бога, что Он допускает эти проблемы, штормы, ветра в моей жизни. Чтобы спросить во мне веру великого Бога. Потому что я вижу, что несмотря на ночь, мой Бог идет ко мне сам по воде. Он не просил учеников, идите ко мне. Сам шел, во время бури, ко мне, тебе. Вот какой у нас Бог. Аллилуйя. Аллилуйя. Мы задаемся вопросами. И я задаю вам этот вопрос. Я не знаю, какую проблему проходишь ты. Я не знаю, какой шторм сейчас в твоей жизни. Это знаешь только ты. И лучше тебя никто не знает. В каком шторме ты сейчас тонешь? Вспоминай. Где ты тонешь? Где ты свой взгляд от Иисуса убрал? Вспоминай. Как вы думаете? Вчерашний.
Почему Бог Niye Rab позволяет вам проходить через эти штормы, Сабина ханым? İmkan verir ki bu kasırgalardan keçersiniz. Её кто отключил? Включите. Бог позволяет нам проходить. Rab imkan verir ki biz bunlardan keçek. Через этот шторм по тем же самым причинам. Aynı sebeplerden imkan verir ki. По которым он послал своих учеников. O şagirdlerini o sebeple de gönderdi. В этот шторм посадил Хлоку. Bu kasırgaya gönderdi. Открой 22 стих. Aç 22. ayeti. Мне нравится эта фраза. Hoşum geldi bu ifade. Какая фраза, как вы думаете? Hansı sözdü, necə fikirləşirsiniz? Понудил. Мәжбүр elədi. Кто знает, что такое понудил? Kim bilir məcbur eləmək nədir? Выслал, извини меня. Это так вот, geçot уже. Olan mənim. Понудил, иди садись. Мәжбүр elədi ki, get otur. Get, get, üz. До этого он кормил людей. Bundan evvel insanlara gıda verirdi. Если вы читали Библию, знаете, что буквально несколькими стихами bir neçə ayə ondan evvel наверное написано, как 3000 были 3000 нəfər накормлены из двух рыбок и пяти хлебов. 2 dənə balıq, 5 dənə çörəklə 3000 нəfər doydu. Люди толпой бегали за Иисусом. Еще чуть-чуть. İzdiham qaçırdı insanın dalınca ki, biraz da bizə qıda ver, yemək. А Бог хочет, чтобы они не получали только еду от него. Elə biz səmir ki, ancaq onlar yemək götürsünlər. Он хочет, чтобы вера в Бога у них поднялась. İstəyir ki, ona olan imanları böyüsün. И хотя бы с людьми у него не с толпой не получилось, но своим ученикам. Он хочет преподнести урок. Onlara ders vermek istəyir. Идите, садитесь в лодку. Gedin, oturun qayığa. Plывите. Üzün. Я был на Галилейском море, мне повезло. Мен о Галилея гölünde olmuşam dənizində. Вы знаете, уникальное место. Это озеро. Balazı göl, balazı deyil, bir göldü. И вы знаете, что происходит? Вы видели кастрюлю? Kazan görmüşsünüz de yəqin. Особенно когда мама просила там, где мама? Сусен. Горячую кастрюлю тебе брать, ты вот. Anan xahiş edirdi ki, isti qazanı götürəsən, sən də titrəyə götürürdün. Mama musa sibə takim vot. Qorxursan özünü gürüyəsən ama. Qəhrəmansan, bu qazanı götürmüsən. И бывало у вас, когда начинает болтаться когда? Ve birdən-birə o вот представьте себе, что в этом Галилейском море Təsəvvür edin ki, bu Galileya именно это и происходило. Məhz bu baş verirdi. Лодку швыряло там направо и налево. Qayığı sağa-sola vururdu ləpələr. Почему Бог ты это допускаешь? Rəb, niyə imkan verirsən bu olsun? Чтобы научить нас кое-чему. Bizi öyrədəcəyi var deyə. Чему? Nəyi öyrətmək istəyir bizə? Я рядом. Yanındayam. Я рядом, говорю. Мен yanındayam deyirdi. Он послал учеников в этот шторм, чтобы сказать. O şagirdlərini bu qasırğaya göndərdi ki. Здесь есть его ученики. On şagirdləri var burada. Тогда я вам сегодня Onda говорю. Onda size bugün deyirəm. Я все, что вам нужно. Size lazım olan. Не я, и он. Мен yox ha, Rəb. Бог говорит, я все, что вам нужно. Мен size lazım olan yeganə şey. Бог говорит, я могу справиться с чем угодно. Her şeyin öhdəsindən mən gələ bilirəm. Я приду к вам в этот ночной страшный ваш я час. Я за gələcəm bu gecənin qorxulu vaxtında gələcəm. И я приду. Gələcəm. И как он приходит? O necə gəlir? Вы не понимаете. Başa düşmürsüz. Вот то, что их пугало учеников, вода, ветер. Nə qorxudurdu şagirdləri? Он именно по воде и шел. O elə suyun üstüylə də gəzir. Так это тебя пугает. Su da qorxudur da şagirdləri. Budur sənə qorxular. А я иду. Мен onların üstüylə gedirəm. А я топчу их. Ayağımla basıram o qorxuları. И они не могут со мной ничего сделать. Heç eləyə bilmirlər mənə. Если вы хотите попробовать, вы тоже, он говорит Петру, сойди, пройди. Siz cəhd etsəz, siz də. Но смотри на меня. Amma mənə bax. Свой взор держи на мне. Öz fikrimi mənə. Gözümü məndə saxlayıb şübhələnmə. Və suyun üstünə gedəcəksən. Бог говорит тебе, я не прошу даже вас идти. Rəb deyir ki, səndən heç xahiş eləmirəm də ki, sən gələsən. Я сам Özüm иду gəlirəm. К вам. Sizə tərəf gəlirəm. Воздайте славу Богу. Давайте мы встанем, дорогая семья. Gəlimiz ayağa qalxaq, əziz ailə. Давайте мы встанем в Божьем присутствии. Gəlin, Rəbbin huzurunda qalxaq. Я верю, что каждому из нас есть за что сейчас благодарить Бога. Və fikirləşirəm ki, Rəbbə minnətdarlıq səbəbimiz var hər birimizin. Вы знаете, буквально весь этот месяц у нас был он пасхальный. Bütün bu ayı biz Pasxa keçirmişik. Мы где только не были. Biz hər yerdə olmuşuq. Что мы только не сделали. Hər şey də etmişik. Мы отпраздновали его на наших освобождённых территориях. Azad olmuş torpaqlarda da qeyd elədik. Мы вернули свои храмы, которые были украдены у нас. Bizdən oğurlanmış məbədlərimizi geri qaytardıq.
В этом году эта Пасха была самым чудным, наверное, для меня тем, что единство между церквями произошло, когда здесь все пастыря собрались, и мы молились за пробуждение в этой стране. Мы сделали невероятные сценки. Молодежь так постаралась. Буквально в пятницу мы сделали невероятное служение для детей. Qeyradi, uşaqlar üçün qeyradi bir xidmət yaratdıq. Это место рассчитано на 440 человек вместе со вторым этажом. Максимум ikinci mərtəbəylə bir yerdə 440 nəfər yerləşir. Приглашенных было 700. Dəvətlilər 700 нəfər idi. 800 нəfər gəldilər. 800 маленьких детей. 800 balaca uşaq. Которым Бог дал нам возможность. Нам bizə imkan yaratdı ki, даровать им улыбку. Biz onların üzündə təbəssüm yaradaq. Heç olmasa bir saat unutsunlar. Об этих штормах и волнах, которые они проходят в своих семьях. Bu dalgaları unutsunlar öz ailələrində gördüklərini. 400 из этих детей приглашенных были из семей шахидов. 400 нəfər семей шахид və qazi ailələrindən idi. Наших раненых в этой войне. Bu müharibədə эти дети, они yaralanmış qazilərimiz. Они много пострадали. Ve bu uşaqlar özləri çox əziyyət çəkdilər. Больше 300 детей были приглашены из 300 uşaq. Я даже не знаю, как это назвать. Они bilmirəm necə adlandırırlar. Onlar özləri eşidə bilmirlər, aparatla eşidirlər. И представляете, Бог дал нам возможность. Рәбб bizə imkan yaratdı ki, создать для них onlar üçün эту атмосферу небес. Göylərin şəraitini yaradaq. Когда мы видели эти улыбки сердца, этих, ты на самом деле понимаешь, görəndə, Господи, я хочу, чтобы моя вера была как у этого ребенка. Bu uşağın imanı qədər imanım olsun. Как нам этого не хватает с вами? Necə çatışmır bu bizdə? И вот за этот час я увидел в глазах детей, знаете, что они забыли bu saat ərz, bir saat ərzində, о том, что у них там. Onların gözündə bir şey gördüm ki, они orada baş verənləri unutdular. Onların fikri buradaydı. На том, что происходило здесь. Burada baş verənlərdə idi fikirləri. И я сегодня призываю вас, дорогая семья. Və bugün sizə çağırışım var, əziz. Сфокусироваться. Fikrinizi cəmləyin. На том, кто идет к тебе. Sizə tərəf gələndə cəmləyin. Несмотря на все штормы в твоей жизни. Qasırğalara baxmayaraq həyatınızda. Несмотря на все ураганы и страхи, которые в твоей жизни. Tufanlara, qorxulara baxmayaraq həyatınızda. И не думайте, что и нам легко. Fikirləşməyin ki, bizə də rahatdır. Два дня меня бомбили телефоны, запугивая. İki gün mənim telefonuma hücumlar idi, qorxudurdular məni. Будут недовольны. Narazı idilər. Будут проблемы. Проблем yaradırdılar. Но если я смогу отверну свой взгляд от Иисуса, mən fikrimi İsa Məsihdən yayındırsam, лично я начну тонуть. Şəxsən mən boğulmağa başlasın. И я понимаю, что у меня нет этого шанса. Başa düşürəm ki, belə bir şansım yoxdur. Смотреть по сторонам. Yanlara, yan-yöhrəmə baxa bilmərəm. Наш Господь грядет. Рәббimiz gəlir. Тогда он шел по воде. O suyun üstündə gəzəndə. Сейчас же Господь грядет. İndi isə Рәбб gələcək. И скоро. Və tezliklə. Всему этому злу придет конец. Bütün bu şərin sonu çatacaq. И начнется все новое. Yeni olan başlayacaq. И мне не страшны эти штормы. Mən qorxmuram bu qasırğadan. И я не боюсь. Qorxmuram. Я не боюсь. Qorxmuram. Потому что Иисус сказал мне. İsa mənə dedi. Не бойся. Qorxma. Я хочу, чтобы этот голос Иисуса, он все время был в твоих голове. İsa'nın bu səsi daim sənin beyninde olsun. Когда тебе страшно. Sən qorxanda. Слышь его голос. Не бойся. Deyir, я иду к тебе, я рядом, я есть, я сущий, я люблю тебя, я за тебя, я жизнь свою отдал за тебя, ты мой, ты куплен дорогою ценою, satın alınmışsan büyük bir kıymete. И если здесь есть новые люди, ve yeni insanlar varsa aramızda, если среди нас на этом собрании есть человек, который впервые пришел, ilk defa gelen insan varsa aramızda bugün bu toplantıda, я хочу пригласить тебя сегодня сюда, seni bugün buraya davet etmek istiyorum. Пойти по воде. Gel, çıx, suyun, и прийти, встретиться с Иисусом лицом к лицу. Отдать свою жизнь Ему. Посвятить Ему, протянуть Ему руку. Hayat, чтобы Он взял
держал тебя и держал тебя. Он сені тутсун ве сахласын. И чтобы, когда вы вошли уже в лодку, siz artık kayığa написано binende, буря утихла. Yazılıb ki, bütün tufan, küləy sakitləşdi. Есть ли здесь новые люди, которые впервые? Yeni insanlar var mı aranızda? Есть ли здесь человек, который хочет отдать свою жизнь, посвятить ее Богу, попросить прощения за свою старую жизнь и начать все заново? Аллилуйя! Аллилуйя! Воздайте славу Богу, церковь! Sen tek değilsin. Bok riyada. Rab yanında. Bok riyada. Rab senin yanında. Где бы ты ни был сейчас. Harda olursa. Через что бы ты ни проходил. Neden geçirsen geç. Знай. Bil. Бог протянул тебе руку сегодня. Öz elini sana uzadı bugün. Я помогу тебе, родной. Kömək edəcəm sənə əzizim. Мы вместе с тобой сейчас будем молиться. Seninle birlikte dua edeceğim. Только я прошу тебя, не говори эти слова им. Sadece xahiş edirəm, bu sözləri onlara deme. В любом случае, 80% сидящих здесь не понимают, что происходит. 80% burada yerləşənlər heç başa düşmür nə baş verəcək. Но говори эти слова Богу. Bu sözləri Rəbbə de. Ты можешь повторять за мной. Təkrarlayabilirsən, bilərsən bizim ardımızı. Дорогой отец, Aziz ata, прости меня, bağışla məni. Дай мне новую жизнь, yeni həyat ver mənə. Войди в моё сердце, qəlbimə daxil ol. И измени меня, dəyiş məni. Освободи меня, azad et məni. Пусть твоя жизнь, Иисус, пусть sənin həyatın İsa. Течет в моих жилах. Менім дамарларымда ақсын. Я так благодарю тебя. Сен әлі міннеттарым. За то, что ты умер за меня. Менім ұғрымда хаятыны верді. И воскрес на третий день. Вә үшінші күн дірілді. Чтобы даровать мне. Мене. Свою жизнь. Өз хаятыны вермек. И духа своего святого. Мүгәттәс рухуны вермек. И с сегодняшнего дня. Бүгіннен итибарен. Я буду стараться, Господь мой, жить по Твоему Слову. И Ты веди меня и держи меня. Тебе за все слава, честь, хвала и величие во веки веков. Аминь. Аминь. Семья, давайте мы протянем свои руки. Зизаля, гелен эллеримиз узада. Как тебя зовут? Адын неди? Роял. Роял. Королевское имя. Шахзаде адын. Давайте мы будем молиться сейчас. Гелен биз дуа эдейк. За нашего брата. Азиз кардашимиз учун. Вы готовы, семья? Азырсыз. Ya Rəbb, sənə minnətdarıq bu qəlbə görə. Qardaşımıza görə, ya Rəbb. Və sənə dua edirik, ya Rəbb. Qoy sənin müqəddəs ruhun bu andan etibarən onun üzərində olsun, ya Rəbb. Onu yönətsin, ya Rəbb. Qoy sənin simavın nurunda, ya Rəbb. Sənin simavın ışığında, sənin addımlarından geçsin, ya Rəbb. Sən özün ona yol göstər. Sən özün ona apar, ya Rəbb. Və biz onu sənin qayğıkeş ata əllərinə ötürürük. Çünki sən onu hamıdan, bütün varlıqlardan çox sevdin. Sən onu satın aldın, sən onu xilas etdin, ya Rəbb. Və sən öz işini onun həyatında başladınsa, mütləq onu sona çatdıracaqsan. Biz onun qardaşları, bacıları olaraq, onun yanında olan ailəsi olaraq, ya Rəbb, sənin adın naminə ona xeyir dua veririk. Qoy səma daim onun üzərində açıq olsun. Qoy səmavi orduğu mələkləri onun keşiyində dayansın və hər cür şərdən qorusun. Və nə dərini, nə yüksəli, nə bir digər varlıq İsa Məsihdə olan sevgidən onu ayıra, onu uğurlaya bilməz.
Ona xeyir dua veririk. Ata oğul müqəddəs ruh adı naminə. Və bütün kilsə deyəcək. Amin. Аллилуйя. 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 Присаживайтесь, дорогая семья. Наверное, это самое великое чудо, которое я вижу. Gördüğüm en büyük mucize. Это когда бывшие грешники köyünün günah eden insanlar меняют свои пути и жизни. Öz yollarını, hayatlarını değişirler. Добровольно приходят к Богу. Könüllü olarak Rabbin huzuruna gelirler. И становятся Божьими чадами и наследниками. Övladı, Rabbin varisi olurlar. Помните, когда мы впервые пришли? Hatırlayırsınız, biz ilk defa gelenden neceydik? Я как это помню. Мен çok yaxşı hatırlayıram. Это был самый счастливый день в моей жизни. En хошбахт günüm idi hayatımda. Я когда впервые зашел в церковь. İlk defa ben kiliseye gelende. Я увидел надпись на стене. Мен duvarda bir yazı gördüm. На которой было написано Бог. Burada yazılmıştı ki Rab. Есть любовь. Kamil mehabbettir. Я уже не помню, сколько лет прошло. Yadımda da neçə il keçib. Ну, с 89-го года. 89-cu ildən etibarən. И эта надпись до сих пор у меня перед глазами. Və həmin o divarda olan yazı hələ də gözümün qabağında. Никогда этого не забывайте. Heç vaxt bunu unutmayın. Как сильно тебя любит Бог. Рәб səni necə çox sevir. И он всегда рядом. Və həmişə sənin yanındadır. Неописуемый Бог. Эйджаскер Танры. И бесподобный Бог. Тайы бәрәбәр олмиян Танры. Хранит и благословит он вас. Рәб сізі қорысын. Вә бол хейр дуа версін сізі. Во все дни жизни ваши. Эйатыбызын һәр бір күнінде. Пусть его благость, милость. Бұл хейр хағлығы, его мерхәмәті. Соспешествует вам. Сізден үзәрінізді олсын. В каждом вашем деле. Эйатыбызын һәр бір ішінде. Будьте благословенны. Хейр дуалы олым. Амен. Амен. Həmd olsun Rəbbə. İndi isə biz Rəbbin süfrəsini qəbul edəcəyik. Və biz bu süfrəni qəbul etməzdən əvvəl sizə bunun nə olduğunu başa salmağa çalışacaq. Çünki bunu tam dərk etmək üçün bunu sizə Rəbbə özü açmalıdır. Bəlkə də bir çoxları üçün bu sadəcə hər bazar günü etdiyi bir şeydir. Sadəcə bura yaxınlaşırsınız. Qardaşlarımız diyanır, siz oradan şirəni götürürsünüz. Bəzən bunlar şirəsi olur, bəzən üzüm şirəsi olur. Bu çörək qırıntılarını götürürsünüz. Və sadəcə öz yerinizə keçirsiniz və bunu qəbul edirsiniz. Çünki belə lazımdır. Amma həqiqətən bunun nə olduğunu dərk etmək üçün ilk öncə siz çarmıxa baxmalısınız. Çarmıqda nə baş verdiyini dərk etməlisiniz. Bütün bu bir ay ərzində biz Pasxanı qeyd edirdik. Və siz bilməlisiniz ki, bütün bu Pasxa Rəbbin həmin o qurbanı, parçalanan bədəni, axıdılan qanı, bütün bunun hamısı məhz bunun üçün idi. Bunun üçün idi ki, biz Rəblə bir olaq. Bizim onunla ortaq bir hissəmiz olsun. Yəqin ki, çoxlarınız bilirsiniz, həmin o ayələri, bir çoxları əzbərdən bilir. İsa öz şagirdlərini toplayır, o onun son gecəsi idi. Çörəyi qaldırıb, ona xeyr dua verir və çörəyi bölür. Eləcə də kasanı qaldırıb, xeyr dua verir və onu şagirdlərinə ötürür ki, onlar da qəbul etsinlər. Və Rəbb bizə də öyrədir ki, biz də bunu qəbul edək. Sizə bir sual vermək istəyirəm. Əsasən də valideynlərə. Burada valideynlər var. Mənim iki uşağım var.
Əziz valideynlər, sizə sual vermək istəyirəm. Siz öz övladınıza ona ziyan verəcək bir şey verərsinizmi? Sizin fikrinizə yalnız onun xeyridir, onun uğurlu gələcəyidir və onun yaxşı biri olmağıdır. Valideynin bir istəyi var. İndi təsəvvür edin göylərdəki valideynimiz, həmin o müqəddəs atamız bizə necə böyük bir varisli imkanı verib. Hər birimiz bugün yaxınlaşa bilərik və Rəbbin övladı kimi, tam hüquqlu övladı kimi onunla birlikdə onun süfrəsində yerləşə bilirik. Bir şahzadə kimi. Və xahiş edirəm, hərə həmişəki kimi sıra ilə yaxınlaşın və hörmətlə, Rəbbə təzimlə bunu qəbul edin. Bu, böyük bir imtiyazdır. Və əgər siz İsa Mesih öz Rəbbimiz və xilaskarımız kimi qəbul etmirsinizsə, onun Rəbb olduğuna inanmırsınızsa, buna toxunmayın. Çünki sizə bir xeyri olmayacaq. Öz yerimizdə qayıtmışsa sadəcə bu məqamı, bu anı Rəblə təkbətək keçirin. Elə təsəvvür edin ki, nə sağınızda, nə solunuzda, nə sizlə gələn insanlar yanınızda yoxdur. Təsəvvür edin ki, yalnız sizsiz və Rəbdir. Çünki o sizin qəlbinizdədir. Və siz öz qəlbinizə daxil olun. Bilmirəm, bunu bəlkə siz təsəvvür eləyə bilmirsiniz. Amma qəlbinizə daxil olun, Rəb oradadır və onunla orada təkbətək qalın. Əminəm ki, ona deyəcəyiniz, ona minnətdarlıq səbəbiniz, bəlkə də tövbə səbəbiniz var və sadəcə bu anları onunla keçirdim. Rəb, sənə minnətdarıq bu rəmzlərə görə, axıdılan qanına, parçalanan bədəninə görə, yarə. Sənə minnətdarıq ki, biz səni tanımayanda, biz hələ də layiq deyilik buna, yarə. Amma həmin anda layiq deyildik. Sən bunu etdin. Sən bunu etdin, çünki sən bizi sevirsən. Və sevgivin ən böyük sübutu budur. Sən bizi satın aldın. Öz canın bahasına və kəlamında deyildiyi kimi, bizə bu sevgi məktubunda deyildiyi kimi, Rəb dünyanı elə çox sevdi ki, vahid oğlunu qurban verdi və bunu ona görə etdi ki, ona iman edən hər kəs əbədi həyata malik olsun, məhv olmasın və biz sənin üzruna gəlirik, ya Rəb, və bu rəmzləri qəbul edirik. Minnətdarıqsın. Amin.
olsun Rəbbi. Əziz ailə, əyləşə bilərsiniz. Bəli, biz indi ehtiyaclarımız üçün dua edəcəyik. Amma istəyirəm ki, bundan əvvəl sizinlə bir hekayə ilə bölüşüm. Çünki mən insanlarla görüşürəm. Əminəm ki, bir çoxlarınız insanlarla görüşürsünüz. Onlar deyirlər ki, mən dua edirəm. Hər gün, hər gecə göz yaşımın içində dua edirəm. Rəbb məni eşitmir bəlkə. Niyə bu olmur, niyə düzəlmir axı? Niyə eyni problem, eyni çətinlik? Bu gün vəzdə deyildiyi kimi, niyə mən həmişə boğuluram? Bu niyə baş verir axı? Və sizə bir hekayəni danışmaq istəyirəm. Bu hekayəni mənə bir pastor danışmışdı. Bu həqiqətdə olan bir şeydir. Bilirsiniz ki, xaricdə məsihçi televiziyalar var və bu televiziyayla mübahisə aparan təşkilatlar da var. Və belə bir debatların birində bütün dünyanın gözü qarşısına bunu görüntü ilə, canlı yayımla göstərirdilər. Bütün alimlər yığışmışdı və Bibliyanı incələyirdilər. Onlar Bibliyanı tarixi faktlarla, təbiətdən alimlərin kəşfləri ilə başa salmağa çalışırdılar ki, bu möcüzə deyil, bu sizə elə gəlir və bu həmişə var idi. Və bu verilişlərin birini danışdı mənə pastor. Amerika kilsələrin birinin pastorunu çıxarmışlar və hamı ona hücum eləyirdi. Və söz mövzusu, siz bunu bilirsiniz, Musa İsrail xalqını Misirdən çıxaranda o bütün xalqı bir dənizin sahilinə gətirdi və əsasını yerə vurdu, bu Rəbbin əmri idi və əsasını yerə vurandan sonra həmin dəniz aralandı və xalq quru ilə keçdi. Bunu bir çox, mən şəxsən bunu cizgi filmində görmüşəm, ən birinci Misirin Şəhzadəsi filmində və bu məni, belə deyək, çox şoka salırdı. Və alimlər bu pastorun üstünə hücum eləyirdilər ki, əslində iş o əsada deyil, bu möcüzə deyil. Sadəcə Misirlilər sayıblar, bütün işlərini, güclərini atıblar, sayırlar. Misir xalqı buradan çıxdı, bu qədər vaxt keçdi, onlar sahilə gələndə, məsələn, mart ayıydı. Və mart ayında həmin dəniz bu təbii bir hadisədir. Həmin dənizin suyu səviyyəsi aşağı düşür və demək olar ki, orada bir stəkan qədər su qalır. Həmin pastor deyir, halleluya. Alimlər dayanmırlar, deyirlər, yox, sən bizi başa düşmədin. Biz deyirik ki, bu möcüzə deyil. Dənizin səviyyəsi düşür, olur bir stəkan qədər və xalq oradan keçir. Pastor yenə deyir, halleluya. Bilmirlər dahi nə desinlər. Biz sizə nə deyirik, deyirsiniz halleluya. Başa salırıq ki, bu möcüzə deyil. Musa əsasını vurmayıb, dəniz aralanmayıb. Pastor yenə deyir, halleluya. İndi bu halleluyasının səbəbini öyrənirlər ki, bəs biz sənə başa salırıq. Onlar peyklərdən şəkil göstərirlər. İspatlar gətirirlər ona. Elmi ispatlardır bu ki, dənizin səviyyəsi o səviyyədə olur, ona görə keçirlər. Pastor deyir ki, halleluya, mən sizinlə mübahisə eləməyə gəlməmişəm. Mənim kəlamım məni mübahisələrdən yan durmağa çağırır. Sadəcə sizə Rəbbin möcüzəsindən danışmaq istəyirəm. Hamı şok olur. Səhərdən başa salırdılar ki, Rəbb möcüzə eləməyib. Bu pastor deyir ki, mən sizə möcüzədən danışmaq istəyirəm. Elə nə möcüzə? Təsəvvür edin, Rəbb o qədər qüdrətlidir ki, Fironu, Fironun ordusunu, onunla gələn bütün sərkərdələri bir stəkan suda boğdu, öldürdü. Möcüzə bundan ibarət imiş. Alimlər şok olur. Halleluya, Rəbbimizə həmd olsun. Və istəyirəm ki, biz hamımız belə olaq. Siz ki, Rəbbinizi tanıyırsınız. Sizin Rəbbiniz möcüzələri etməyi sevən Rəbbdir. O bununla öz övladlarına bunu göstərir. Öz sevgisini, qüdrətini bununla göstərir. Və indi öz ehtiyaclarımız üçün dua edəcəyik. Kilsənin ehtiyacları üçün dua edəcəyik. Amma bir şey bilin bu duanı edəndə. Rəbb hər şeyi gözəl bilir. Və sizi, sizin özünüzdən çox sevir. Və o istəmir ki, siz əziyyət çəkəsiniz. O istəmir ki, siz problemin içində yaşayasınız. Sadəcə bu qasırğa, bu tufan indi lazımdır. O sizi öyrətmək istəyir. Bu çətinlikdən özü onsuz da sizi keçirdəcək. Boğulsaz belə əlini uzadacaq sizə, çıxardacaq sizi. Dəfələrlə də təkrarlansa, o yorulmayacaq bunu etməyə. Çünki Rəbb sizi sevir. Rəbb sizin yanınızdadır. Və gəlin ayağa qalxaq.
Ya Rəb, sənin huzuruna gəlirik. Bütün ehtiyaclarımız və problemlərimizi kənara qoyub gəlir huzuruna, ya Rəb. Qoy o problemlər, qoy o ehtiyaclar özləri sənin qarşında cavab versin, ya Rəb. Biz səni izzətləndirəcəyik, səni ucaldacaq, ya Rəb. Həyatımızı sənə həsr edəcəyik. Bu problemlər, bu çətinliklər isə baxsınlar. Bizim Rəbbimiz necə ehtişamlıdır, necə qüdrətlidir, necə ucadır. Rəblər Rəbbidir, padşahlar padşahıdır. Və daim bütün izzətə, alqışa, şərəfə və ucalığa layiq olan tək Rəblər Rəbbi. Rəb İslam etsəkdir və bütün xalqı deyəcək, amen, halleluya. Və istəyirəm bu xidmətimizi də Rəbbə minnətdarlığımızla, ona itibarımızla edək. Siz bilirsiniz ki, siz Rəbbin övladısınız. Mənə cavab verin, bir valideyn onun evində bir iş olanda ilk öncə bu işi kimə buyurur? Kimə tapşırır? Övladına, uşağına tapşırır. Çünki uşaq onun evinin içindədir. Ona ata kimi müraciət eləyə bilir. Və atamızın bizə tapşırığı var. Rəb ata öz kəlamında bizi öyrədir. Bunu mən öyrədmirəm. O öz kəlamında bizi, öz övladlarını öyrədir ki, onda bilər və ianələr mənə məxsusdur. Övladım, onu mənə gətirəcəksin. Evinə gətirəcəksin. Çünki bizim evimizdə daim qıda olmalıdır. Çünki bizim evimiz bütün ehtiyacı olanlar üçün, bütün yükü olanlar üçündür. Onlar bizim evimizə gələndə, bu bizim Azərbaycanımızın təbiətində var. Bizim əhval ruhiyyəmizdə var bu. Kimsə sizin evinizə gələndə siz onu əliboş göndərirsiniz. Siz onun bəyəm qarşısına boş süfrə açırsınız. Sizin evinizə gələnin qarşısına siz biz Azərbaycanlı kimi əli dolu çıxırsınız. Və biz də Rəbbimizin evinə əli dolu gəlirik. Və bunu sevinclə, Rəbbi sevdiyinizə görə edin. Bizim qardaşlarımız sizə yaxınlaşacaq və qəlbində əkmək istəyən olan hər bir kəs əksin. Çünki əkin biçin qanunu heç kim ləğv etməyib. Ya Rəb, minnətdarıq sənə hər bir əkən ələ görə, hər bir əkən qəlbə görə, ya Rəb, sənə minnətdarıq. Və biz bilirik, ya Rəb, orada olan əkilən məbləğ çox önəmli deyil, ya Rəbbim. Əsas olan onların qəlbində olandır, onların niyyətində olandır, ya Rəbbim. Və biz sənə minnətdarıq, ya Rəb, bu qəlblərə görə və sənə dua edirik, ya Rəbbim. Qoy xeyir dualı olsunlar deyirik. Qoy sənin artıq xeyir dualadığı onlar əldə edə bilsinlər, ya Rəb. Qoy sənin necə uca, qüdrətli, külli ixtiyar, külli izzətli və hörmətli olan Rəb olduğunu dərk etsinlər və görsünlər. Möcüzələr vasitəsilə və çıxıb bura mərdliklə övladın kimi şəhadət etsinlər bunu ki, bunu Rəb İsa Məsih etdi və buna görə bütün izzət, alqış, şərəf və ucalıq əbədi olaraq yalnız ona məxsusdur. Və alə deyəcək, amin. Beat for me.
Аллилуйя. Аллилуйя. Знаете, Писание говорит, вы больше, чем победители. Канонда yazılıp ki siz galiblerden de üstünsünüz. Я не всегда понимал эту фразу. Hemşe başa düşmürdüm bu ifadeni. Вы больше, чем победители. Galiblerden üstünsünüz ne demeydi? Однажды мне ее объяснил мой брат Эльчин. Bir defa kardeşim Elçin bunu meğer başa sal. Однажды один брат в церкви решил купить себе ноутбук. Kilisede bir kardeşimiz özel notebook almaya karara geldi. И так как он знал, что Эльчин молодой парень разбирается в аппаратуре, в технике. Эльчин zaman oğlan da o aparatura da teknikada. Он попросил Эльчина, сказал Эльчин, пойди. Хайшер Эльчин. Помоги мне выбрать модель. Kardeşim gel benimle modeli seçey. Они пришли в магазин, Эльчин выбрал модель. Modellere baktılar. Брат заплатил за Kardeş, notebook. Kul verdi, seçtiler. И когда выходил, ему администрация говорит: "Yoçkhanda on administrator dedi. Сегодня у нас акция. Bugün aksiyamız var. За один ноутбук мы дарим второй. Birinci notebook'a ikinci notebook'a hediye verildi. И второй ноутбук. İkinci notebook'u da. Подарили Эльчину. Эльчине hediye verdiler. Эльчин с этим ноутбуком пришел и сказал. Эльчин ноутбуком geldi dedi. Эмиль, вот что значит я больше, чем победитель. Galibler üstündür demeyi budur. Однажды Иисус отдал свою жизнь. İsa'nın hayatını kurban veren de. И сегодня его жизнь. Verdiği ve bugün onun hayatı. Принадлежит тебе. Sana mahsustur. Тебе. Sana mahsustur. Тебе по праву. Sana hukukundur bu. Вот что значит жить в победе и быть больше, чем победителем. Galibden üstün olmak mesut demek. За меня заплачена самая дорогая цена. Evet, en büyük bedel ödenip. И я живу в свободе. Ve ben azadlıkta yaşıyorum. Я живу без страха. Korkusuz yaşıyorum. Потому что я знаю, мой Бог рядом. Bilirim ki Rab yanımda. Мой Бог это Бог чудес. Benim Rabbim möcüzeler Rabbidir. Хранит и благословит вас Бог, дорогая семья. Мы будем заканчивать наше собрание. Но, как всегда, наши традиции – это молитвы друг за друга. Поэтому давайте мы сейчас по два, по три человека встанем и будем молиться друг за друга и говорить самые благословенные, помазанные слова, которые мы когда-либо слышали, знали. Будем благословлять друг друга. Аллилуйя. Öz lütfünle, öz sürhünle yara.
Увидимся с вами в следующее воскресенье в свое время. Gelen pazar günü öz vaktinde görüşeceğiz sizinle. Вся эта неделя. Ой, bütün bu hafta. Она будет Божьим чудом. Rabbin mucizesi olsun hayatımızda. Не бойтесь идти по воде. Suyun üstüne girmeyi korkmayın. Рискуйте в своей вере. Öz imanınızda risk edin. Korkmayın. Ваш Бог. Rabbimiz. Это Бог чудес. Möcüzeler Rabbidir. И всемогущий Бог. Külli ihtiyar Rabb. Thank you.